Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Aziz Müslümanlar, amınıza ailece de özümü Allah'tan korkmağa nesret edirəm. Bugün biz size Şeyhülislam İbn Teymiyyə rahimahullah'ın həbsxana hayatından danışacağız. İbn Teymiyyə rahimahullah Hicrətin 661-ci ilində Hərran şəhərində anadan olmuş, 7 yaşına dək orada yaşamış, sonra da atası onu götürüb Diməşq şəhərinə köçmüşdür. İbn Teymiyyə rahiməhullah hələ uşaq ikən Qurani kərimi əzbərləmişdir. Peyğəmbər sallallahu aleyhi və sələmin hədislərini əzbərləməsinə gəlincə, onun dövründə, belə ondan sonra yaşamış İslam alimləri deyərdilər ki, İbn Teymiyyənin bilmədiyi hədis hədis deyildir. Yəni bu böyük şəxsiyyət Peyğəmbər sallallahu aleyhi və sələmin hədislərinin hamısını əzbər bilirdi. Fikhi məsələlərə gəlincə, İbn Teymiyyə rahimahullah 22 yaşında böyük alimlərin qarşısında ilk mühazirəsini verir və bundan sonra ona fitva vermək üçün izin verilir. Bu dahi şəxsiyyət haqqında saatlarla danışmaq olar. Lakin biz sizə onun sadəcə həbsxana həyatından bir neçə ibrətamiz misallar çəkəcəyik. Xüsusilə qeyd edək ki, İbn Teymiyyə rahiməhullah 7 dəfə ayrı-ayrı zamanlarda həbs olunmuşdur. Zindanda olduğu vaxtda belə dinini yaşamış, onu təbliğ etmiş və sünnəni müdafiə etmişdir. Rəvayət edilir ki, Qur'anı məxluq sayan əşərilərdən bir dəstə Sultana şikayət edib İbn Teymiyyəni həbsxanaya saldırır. Sultan onlara bir nəfərin cavabını verə bilmədiklərinə görə utandırdıqda isə onlar məclis qurur və İbn Teymiyyə rahiməhullahı həmin məclisə gəlməyi tələb edirlər. Onun arxasınca zindana adam göndərirlər. Lakin İbn Teymiyyə rahiməhullah məclisə gəlməkdən imtina edir və deyir, əgər sözləri varsa gəlib burada desinlər. Mən onların ayağına yetməyəcəm. Onlar bir daha onun yanına adam göndərib, israrla onun gəlməsini tələb etdikdə, İbn Teymiyyə rahiməhullah deyir, mən onların məclisinə yetməyəcəm. Lakin onların fikrinin bir neçə yöndən batil olduğunu sənə söyləyəcəm. Birinci dəlil budur, ikinci dəlil budur, üçüncü dəlil budur, dördüncü dəlil budur. Bir-bir dəlilləri sadalayır. Onun yanına zindana gəlmiş adam onun sözünü kəsib deyir, dayan, dayan, mən bunları yadda saxlaya bilməyəcəm. Onları bir vərəqə yaz, aparım verim onlara. Beləliklə, İbn Teymiyyə rahiməhullah onların fikirlərinin batil olduğunu ispat edən 90 dəlil gətirir. İbn Teymiyyə bu ayələri və hədisləri, habelə onların mənbələrini və izahlarını həmin vərəqlərə yazıb, Əşərilərə göndərir. Hazır ki, günümüzdə bu dəlillər şərhi ilə birlikdə təhqiq edilərək qalın bir kitabda çap edilmişdir. Ən təəccüblüsü də budur ki, Şeyxülislam İbn Teymiyyə rahiməhullah zindandaykən yanında heç bir İslam ədəbiyyatı olmadığı halda bu cavabları verir. Həmçinin rivayət edilir ki, zindanda olarkən hər cümə Təmiz paltarını giyər, yunar və gözətçiyə gəlib deyərmiş ki, qapını aç, cümə namazına getmək istəyirəm. Axır bir gün gözətçi təəccüblə soruşur, deyir ki, sən niyə belə edirsən? Axı bilirsən ki, səni cümə namazına buraxmayacaqlar. İbn Teymiyyə rahiməhullah deyir ki, mən belə edirəm ki, Rəbbimin huzurunda duracağım gün deyim ki, Mən istədim, amma siz qoymadınız. Həmçinin rəvayət edilir ki, İbn Teymiyyə rahiməhullahı zindana attıran bidət əhlindən biri ölür və Şeyxülislamın tanıdıqlarından biri gəlib ona deyir ki, gözün aydın olsun, falan kəs öldü. O isə qəzəblənir, qəzəbli halda deyir, sən müsəlmanın ölümünə sevinirsən. Nəhayət zindandan çıxdıqdan sonra həmin adamın ailəsindən baş çəkir
onlara təsəlli verir və bu gündən nə ehtiyacınız olsa, onu mən ödəyəcəm deyir. Həmçinin rəvayət edilir ki, İskəndəriyyədə bir qrup bidət əhli əmrə şikayət edib İbn Teymiyyəni zindana atdırır. 8 aydan sonra, hicrətin 709-cu ilində, Ramazan bayramında, Sultan Nasır Misirə daxil olur və Şəvval ayının 8-i İbn Teymiyyəni zindandan azad edir. Həmin vaxt Sultan İbn Teymiyyəyə müxalif olanların böyüyünü cəzalandırmaq istədikdə İbn Teymiyyə ona öz etirazını bildirir. Ona müxalif olanların yaxşı işlərini xatırladır və onları əff etməyə xahiş edir. Beləliklə Sultan onları əff edir. Budur əsl kişilərin, ədalətli möminlərin gözəl əxlağı. Yenə bir dəfə zindana salınarkən cinayətkarları da onun yanına zindana salırlar ki, onlar öz yaramaz əxlaqları ilə ona pis təsir göstərsinlər. Lakin əksinə olur. Namaz vaxtı gəlib çatdıqda Şeyxülislam qalxır azan verir və tək başına namaz qılır. Sonra o cinayətkarlara qarşı üzünü tutub onlara gözəl nəsiyyət edir. Və onları Peyğəmbər sallallahu əleyhi və səlləmin yoluna dəvət edir. Nəhayət onların hamısı öz keçmiş günahlarına görə tövbə edir və İslam elmlərini öyrənməyə başlayır. O gündən onunla bərabər cəmaat namazına qalxırlar. Sonradan bu cinayətkarlardan hər biri elm əhlinə və İslam dəvətçisinə çevrilir. Hətta onlardan cəzasını çəkmiş adamı zindandan azad etdikdə, zindandan çıxmaqdan imtina edirmiş ki, şeyxin yanında qalıb ondan elm öyrənsin. Baxın, bu insanlar həbsxanada keçirdikləri vaxtdan həzz alar və buna görə qəlbləri azacıq da olsa sıxılmazmış. İndiki dövrdə neçə-neçə müsəlmanlar var ki, azad həyatda qəlbləri sıxıntı içindədir. Hətta bəziləri sıxıntı üzündən yata bilmir. Yatmaq üçün dərman qəbul edirlər. Çünki onların qəlbi dünyaya bağlıdır və Allahı olduqca az zikr edirlər. Halbuki qəlblər Allahı zikr etməklə rahatlıq tapır. Bu xüsusda ayrıca bir ayədə belə buyurulur. Kim mənim zikrimdən üz döndərərsə, onun güzaranı sıxıntılı olar və biz qiyamət günü onu kör kimi huzurumuza gətirərik. İbn Əbdülhədi rahiməhullah, İbn Teymiyə rahiməhullahın üstünlüklərindən bəhs edən Əl-Öqudud-Dürriyyə adlı kitabında bu hadisələr barədə belə yazır. Hicrətin 726-cı ilində qəbirləri ziyarət etmək məqsədi ilə səfərə çıxmaq məsələsi bir qrup elm əhli tərəfindən müzakirə edildi. Və bu məsələdə təbii ki, İbn Teymiyyənin rəyi də önəmli idi. İbn Teymiyyə rahiməhullah bu məsələni İqtida-ı Sırat-ı Müstəqim kitabında ətraflı izah etmiş və qəbirləri ziyarət etmək məqsədi ilə səfərə çıxmağın batil rəy olduğunu bildirmişdi. Lakin bununla belə ondan bu məsələyə dair bir daha fikir söyləməsi tələb edilir. İbn Teymiyyə rahiməhullah əvvəlki rəyində sabit qaldığını və heç vaxt bu rəydən dönməyəcəyini bildirir. Bu cavabından sonra onun barəsində dedikodlar yayılmağa başlayır. Bir çoxları ondan üst çevirir, hətta salamı kəsir. Elə bir fitnə baş qaldırır ki, hətta bəzi elm əhli Deməşqdə bir araya toplanıb onu cəzalandırmaq qərarına gəlir. Elm əhli deyildikdə, təbii ki, o dövrdə olan bidət əhli, əşarilər və digərlər qəst edilir. Onlardan bəzisi İbn Teymiyyənin məmləkətdən qovulmasını, bəzisi onun şallaqlanmasını, bəzisi onun edam olunmasını, bəzisi də həbs edilməsini təklif edir. Nəhayət o azğınlar sultanın yanına gəlib onu edam etmək təklifini irəli sürür. Lakin Sultan Nasır bu təklifi rədd edir və onun Diməşq qalasında həbs edilməsinə əmr verir. Beləliklə, Şeyxülislam İbn Teymiyyə rahiməhullah hicrətin 726-cı ilində Şaban ayında həbs olunur. Həmin vaxt sultanın adamları gedib
İbn Teymiye'ye hebs kararını okuduqda İbn Teymiye gülümseyip deyir: "Mən belə olacağını güman edirdim. Bunda mənim üçün böyük bir xeyir var. Düşmənlərim mənə nə edə bilərlər ki? Həbs olunsam, bu mənim üçün xəlvətə çəkilib ibadət etməyim üçün bir fürsət olar. Məni öldürsələr, Allah yolunda şəhid olaram. Məmləkətimdən qovsalar, bu mənim üçün Allah yolunda hicrət olar." İbn Teymiyyə rahimehullahın həbsindən 2 ay sonra onun fitva verməsinə qadağa qoyuldu. Və bu qərar cümə günü Dimeşk məscidində elan edildi. Bu hadisədən bir neçə gün sonra Şaban ayının ortalarında o dövrün qazısı onun dostlarından bir çoxunun həbs edilməsi barədə qərar çıxartdı. Onlardan bir qisminə işkəncə verildi. Bəziləri də gizlənmək məcburiyyətində qaldılar. İbn Teymiyyə rahimehullahın kitablarının yandırılmasına qərar verildi. İbn Teymiyyə rahimehullah düz 2 il 3 ay həbsdə qaldı və elə orada da vəfat etdi. Vəfatından 3 ay öncə sultanın əmri ilə onun qələmini və kağızını da əlindən aldılar. Həmin vaxt İbn Teymiyyə rahimehullah öz dostlarına kömürlə belə bir məktub yazır. Məktubda deyilirdi: "Bismillahirrahmanirrahim. Əssəlamu aleykum və rahmatullahi və barakatuh. Allaha həm sənalar və şükürlər olsun ki, biz artan nimətlər içindəyik. Allahın gördüyü işlərdə İslam üçün zəfər vardır. Bu da Allahın əzəmətli nimətlərindəndir. İslamı bütün dinlərdən üstün etsin deyə öz rəsulunu hidayətlə və həqiqi dinlə göndərən Allahdır. Şahid olaraq Allah yetər. Həqiqətən, şeytan öz tərəfdarlarını Allahın öz peyğəmbərləri və nazil etdiyi kitabları vasitəsilə göndərdiyi dini təhrif etməyə təşviq edir. Allah öz dinini uzatmaq istədikdə ona qarşı çıxan kimsələri meydana çıxarır. Öz sözü ilə haqqı bərqərar edir və onun sayəsində batili puç edir. Həqiqətən batil puçluğa məhkumdur. Şeytanın firqəsi batilə meyil etməklə təkcə Muhammed sallallahu aleyhi və sələmin şəriyyətinə yox, peyğəmbərlərin hamısının dininə müxalif olmuş sayılır. İbn Teymiyyə rahimehullah bu məktubun bir neçə səhifəsində öz dostlarına səhih əqidəni qorumağı və bu yolda sabit qalmağı, habelə bidətlərdən uzaq durmağı və bidət əhli ilə mübarizə aparmağı nəsət edir. Nəhayət, məktubun sonunda deyir: "Uca Allahın yazdığı qəza o qədərdə çoxlu xeyir, rəhmət və hikmət vardır. Rəbbim istədiyinə öz lütfündən bəxş edir. Həqiqətən də o hər şeyi biləndir, hikmət sahibidir. Biləsiniz, hər kəsin başına gələn müsibət onun xətalarına görədir. Uca Allah buyurur: sənə gələn xeyir Allahdandır, sənə üz vermiş müsibət isə sənin özündəndir. Mömin adam daim hər bir halına görə Rəbbinə həm sənalar edər və günahlarına görə ondan bağışlanma diləyər. Allah ona bir nemət bəxş etdikdə şükr edər və bu onun xeyrinə olar. Başına bir müsibət gəldikdə isə səbr edər və bu da onun xeyrinə olar." İbn Teymiyyə rahimehullah zindanda qaldığı 2 il 3 ay müddətində hər gün 300 oxumaqla Qurani kərimi 80 dəfə xətm edir. Əzbərdən. Nəhayət, Əl-Qəmər surəsinin son 2 ayəsini oxuyub bitirdikdə vəfat edir. Həmin ayələrdə Uca Allah buyurur: "İnnəl müttəqinə fi cənnətin və nəhər, fi məqədi sıdqin ində məlikin müqtədir." Şübhəsiz ki, müttəqilər cənnət bağlarında və çaylar kənarında qadir hökmdarın huzurundakı haqq məclisində olacaqlar. İbn Teymiyyə rahimehullah vəfatından qabaq 20 gün yataqda xəstə yatır
Ve nihayet hicretin 728. ilinde Zilkide ayının 22'si vefat edir. Vefatından bir neçə gün qabaq Vəzir Şəmsuddin onu ziyaret etmeye gelir. Ve ondan olup keçenlere göre halallıq istiyor. Onda İbn Teymiyyə rahimahullah ona deyir: Mən həm sənə, həm də mənə qarşı olan, mənim haqq olduğumdan qafil olan hər kəsə halallıq verirəm. Sultan Nasır'a da halallıq verirəm. Çünki onun məni həbs etməsi öz nəfsi istəyindən deyil, təqliddən irəli gəlib. Mən nəfsimə görə heç kəsdən intiqam almaq fikrində deyiləm. Mən yalnız Allaha və onun Rasuluna sallallahu aleyhi və sələmə qarşı gedənlərə və bilərəkdən səhih əqidəni təhrif edənlərə halallıq vermirəm. İbn Teymiyyə rahimahullah 67 yaşında Dimeşq qalasında zindanda vəfat edir. Yaxınları və tələbələri onun ölüm xəbərini eşidən kimi gedib onu qüsl edir və kəfənləyir. Sonra da cənazəni götürüb Dimeşq məscidinə gətirirlər. Həmin vaxt Dimeşqin əhalisi qaladan məscidə gedən yol boyu düzülüb onun cənazəsini müşayiət edirlər. İbn Kəsir və İbn Əbdülhədi yazır ki, onun cənazə namazında 1 milyondan çox adam iştirak edirdi. Belə bir hadisə yalnız Əhməd ibn Həmbəlin rahiməhullahın dəfnində olmuşdu. Məscidin içi, bayrı və Dimeşqin küçələri cənazə namazını qılan insanlarla dolu idi. Onu sevən insanların hamısı, hətta sevməyənlər belə cənazə namazında idilər. Zöhr namazının ardından qardaşı Zeynuddin Abdurrahman rahimahullah cənazə namazını qıldırdıqdan sonra onun cənazəsini məzarlığa götürdülər. İndiyə dək belə bir izdiham görülməmişdi. Şəhərdə bir nəfər belə qalmamışdı. Hamı dəfində iştirak edirdi. Nəhayət onu gətirib qardaşı Şərəfuddin Abdullahın yanında dəfn etdilər. İbn Kəsir və İbn Əbdülhədi rahiməhullahın sözü burada tamamlanır. Ən qəribəsi bu idi ki, qocalar, qadınlar, körpələr, hətta İbn Teymiyyəni sevməyən, onun əqidəsini bəyənməyən, uzun illər onunla ədavət aparan, onun həbs edilməsinə bais olan kimsələr belə onun dəfnində iştirak edirdilər. Budur müminin hələ bu dünyada qazandığı uğur, gözəl aqibəti. Allah kimi ucaldarsa, onu heç kəs alçalda bilməz, kimi də alçaldarsa, onu heç kəs ucalda bilməz. 8 əsrdir ki, onun adı xoş xatirələrlə anılır, milyonlarla insan onu xatırladıqsa, rahimahullah deyir. Hicrətin 8-ci əsrində yaşamış İbn Həcər Əl-Əsqalani rahimahullah onu tərif edərkən deyir, öz dövründə ona Şeyxul İslam deyilmiş, indiyə dək bu cür tanınır və bundan sonra da bu ləqəblə dillər əzbəri olacaqdır. Sonda hamımızın adından Allaha dua edib deyir, Rabbənə həblənə hükmən və əlhiqnə bis-salihin. واجعل لنا لسان صدق في الآخرين واجعلنا من ورثة جنة نعيم. Ey Rəbbimiz, bizə hikmət ver və bizi əməli salihlərə qovuşdur. Sonra gələnlər arasında həmişə yad edilək deyə bizə yaxşı ad qismət elə və bizi nəim cənnətinin varislərindən et. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və atubu iləyik.